Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz bir hədlərdir və B variantını həll eləyəcəyəm. Xahiş edirəm A variantını özünüz sərbəst işləməyə çalışasınız. 1-ci tapşırığı həll etmək üçün əvvəlcə nisbəti güvvətə yüksəltmək lazımdır. Bunun üçün içindəki hər bir həddi həmin qüvvətə yüksəldirik. 726 vurulsun. A kubunun üstündə 6 olanda A üstünə 8, 3-ün üstündə 6, B-nin üstündə 12. 2-ci İsbət olduğu kimi yazıram 3^7 * b^14 7^5 * a^17 = İndi ixtisar eləməyə başlayıram. 7^6 ilə 7^5 ixtisar gedir 7, aşağıda qalır 1. Deməli 3^6 ilə 3^7 ixtisar gedir, qalır 1, surətdə qalır 3. b^2 ilə b^14 gedir, yerində qalır 1, surətdə qalır b-nin kvadratı A 18-lə də A 17 gedir, qalır yalnız A. Deməli sürətdə qalanlar qaldı, məxrəcdə isə hamısı 1 olduğuna görə daha məxrəc qalmadı. Burada 3ü 7yə vuranda 21 vurulsun. A-nın qiyməti -0.5-dir. Bunu A-dı kəsrində yazıram, hesablanmışdığı rahat olsun deyə. B-ni də yazıram, onda 2-nin kvadratı = Deməli, mənfi bu bunları bir-birinə vuranda cavab mənfilətdiyinə görə mənfini qabaqda yazıram. 21-i də yazıram burada. Deməli, mənfi 10.5-dirsə bu da olur müsbət. Deməli, 2 də 1 vurulsun. Bunu da kvadratı yüzdədən də olur. 100-də 4. Bərabərdir. İndi burada 100-də 4-lə 2-ni 4 ixtisar gedir, qalır 2 bərabərdir mənfi 100%-dən 21-i də 2-yə vuranda eləyir 42. O da bərabərdir mənfi 0.42 cavab C variantı. Bu oldu birinci testimiz. İkinci də yenə də sadələşdirmək lazımdır. Sadələşdirib sonra güvəti ilə əmsalın hasilini tapmaq lazımdır. İkinci tapşırığı yazanda yazıram 625 olduğu üçün yazıram vurulsun 4-ün kubu. 4-ün kubu yəni 64 yaza bilərəm, belə də yaza bilərəm. A üs 9 vurulsun. Mənfi ədədin 4-cü dərəcədən qüvvəti müsbət ədədləyir. Ed 1/5 -də, də öz özünə vuranda 4 dəfə edir. 625 də 1. A üs 4 B üs 8 bərabərdir. 625 ilə 325 ixtisar gedir. Qabaqda qalır. Deməli 4-ün kubu yalnız 64. A üs 9 Burda da a üssü 4dür. İkisini birdə eləyir a üssü 13 və bir dənə də burada var b üssü 8-imiz b üssü 8. Deməli burda da deyir qüvvətli əmsalın hasilini tapın. Əmsalı olur 64 vurulsun 13 üssə 8. O da bərabərdir 64 vurulsun 21. 64 də 21-ə vuran da 1344. Deməli ikinci testin də cavabı a variantı olur. İndi ikinci testə baxsaq N-in hansı qiymətindəki qüvvəti 19-a bərabərdir? Deməli, burada biz dərəcələri toplamalıyıq. Deməli, 3^n + 9 = 19. Burdan tapıram ki, 3-ün üstünə 9 gələndə 12^n = 19. Buradan da n = 7 D variantı. 4-cü testdə xatırladım ki, 4-cü testin cavabları çapda səhv düşüb, ona görə də mən burada cavabları düzəltmişəm. İndi hesablayaq. 360-ı yazıram. A üssü 5-i də yazıram, B-ni də yazıram. -3-ün kvadratı eləyir müsbət 9/1. A-nın kubunu da kvadrat eləyir A üssü 6 vurulsun 18A üssü 5 B-nin kubu. Burda 9la 18 ixtisar gedir, qalır 2. 2-ni də 360-a vuran da eləyir 720 a^5 a^6 a^11 hamsı bir yerdə eləyir a^16 b-dən də bir dənə də b üssü deməli 3 bir dənə də burada b var b^1 b^3 b^4 də bu eləyir indi deyir əmsalı qüvvətindən neçə dəfə böyükdür deməli əmsalı olur bunun 720 böl qüvvəti də olur 16^4 bərabərdir 720 bölünsün 20 72 də 20 olar. 3 dəfə 60, 120-də də 20 olar. 5 dəfə 35, deməli D variantı. 5-ci testə baxaq. Deməli deyir ki, bu ifadənin qüvvəti 21-ə bərabərdir. Qüvvət 21-ə bərabərdir. Deməli bunların üslərini toplayanda 21 elə məldir. Yəni alıram ki, burdan 5 + 2 + 2n - 2 = 21. 2 ilə -2 getdi. Qaldı burada nə? 2n + 5 = 21, 2n = 16, n də bərabərdir 8. n-i 8 tapandan sonra aparıb bu bir ifadədə n-in yerinə qoymalıyıq. Deməli dərəcəsini tapsaq ikinci ifadədə n + n + 3. O da bərabərdir 8 + 8 + 3. 8-in üstün 8, 8 gələndə 16, 16-nın da 3, 3 gələndə 19. Deməli C variantı. 6-cı testə baxaq. 6-cı testdə deyir ki, a üstü 6 bərabərdir k olarsa, bu ifadənin qiymətini hesablayın. Deməli, yazıram mən belə. a üstü 25 ilə a üstü 15-i bir-birinə vuran da a-nı yazıb üsləri toplayıram. Deməli, olur 40. Bölünsün a-nın üstündə 4-ü də 5-ə vuran da eləyir 20. Bərabərdir. a-nı yazıb üsləri çıxıram. a üstü 20 eləyir. O da bərabərdir. A üs 4 yazıramsa, üstünə elə dət yazmalıyam ki, bunu hesablayanda 20 əlsin. Yəni burada 5 yazıram. O da bərabərdir. A üs 4-ü verib K. Yəni mötərizənin yerinə K yazıramsa, K-nın üstündəki 5-i də yerinə yazmalıyam. Deməli bu da olur D variantı 5-ci testdə. Daha doğrusu da 6-cı testdə. 7-ci testdə yenə də mötərizələri əvvəlcə açmaq lazımdır. Deməli 4-də 1-in kvadratı olur 16/1. A-kubun kvadratı olur A üstü 6, B kvadratının kvadratı da olur B üstü 4. Vurulsun bunu da kvadratə yüksətsəm 2 üstü 6-cı dərəcəyə yüksətsəm 6 vurulsun A üstü 12 vurulsun B üstü 6 bərabərdir. İndi 16 ilə 16 2 üstü 4-dür. Burada da 2 üstü 6 var. İxtisar gedir, qalır 2 üstü 2 a^6 a^12 bunlar içisi bir yerdə eləyir a^18 b^4 b^6 bu da eləyir b^10 indi burada deməli əmsalımız əmsal deyir qüvvət əmsalı hesab olunur. Əmsalımız 4'dür. Bu da eləyir qüvvəti də olur 28. Deməli 28-i də bölürəm 4-ə, o da bərabərdir 7 dəfə. A variantı 8-ci də m-in hansı qiymətində bərabərlik doğurur? Deməli, burada ifadəyə baxanda yalnız dəyişənlərə baxaraq bunu daha sadə yolla işləmək olar. Niyə? Çünki bax a-nın üstündə m var, üstündə də 2 var. Deməli, bu tərəfdə olur. Ədədləri hesablamğa ehtiyacı yoxdur heç. a^2. Burada olur a-nın üstündə 3-ü 2-yə vuranda 6 vurulsun a^6 o da bərabərdir a üstə 18. İndi baxın, bunları vuranda deməli əsas yazılır, üslər toplanılır. 2 üstə 6 bərabər olmalıdı 18-ə. Burdan da alıram ki n bərabərdir 6. Deməli doğru cavab b variantı. 8-də b. 9-cu testdə yenə Əvvəlcə mötəzərin içini hesablayıb sonra vurmanı yerinə yetirməliyəm. Deməli, əvəlcikləri olduğu kimi yazıram. 49da -49da 1 a-nın kvadratı b-nin kvadratı vurulsun -7-nin kubu eləyir mənfi. O mənfi də bu qabaqdakı mənfini müsbət elədiyinə görə daha mənfilərdən qutarıram. 7-nin kubu a üstü 6 üstünə düşdsə 18, b üstü yenə 6 üstünə düşdsə b üstü 18 bərabərdir. 49 7-nin kvadratıdır, 7-nin kubudur buca. İxtisar gedir, qalır bir dənə 7. A üssü 2, A üssü 18. Bunlar eləyir A üssü 20. B üssü 2, B üssü 18 bu da olur B üssü 20. Deyil, bir hədləsinin qüvvətini tapın. 20 ilə də 20-ni toplayıram 40. 20 üssə 20 bərabərdir 40 cavab C variantı. Bu da 9-cu testimiz idi. İndi qaldı 10-cu test. 10-cu testdə uyğunluğunu müəyyən eləyək lazımdır. Deməli 1-ə baxıram ki, burada bölməməli var. Biz demişdik ki, ifadələrin hasilinə birhədli deyil. Yəni birhədlinin tərifində. Ona görə də bu birhədli deyil. 1d bir yazaraq bunu qutarıraq. 1d. Keçirəm 2-yə. 2-də i̇ki deməli 2 dənə 48-lə -dən 2 əmsalımız var. B kubu var, B üssü 3 var. Deməli bu standart şəkildə deyil. 2-yə olur C vəndidir. İndi 2-ni də sadələşdirsəm 48-i 2-yə vurduqda olur bu 2-nin 5-lidir. 96 a^2 b^6 c^4. Bu oldu bunun sadələşmiş forması. İndi burada əmsalı oldu bunun. 96 qüvvəti oldu 12. 96-nı da 12-yə böləndə 8 elədiyinə görə, deməli baxın, bir hədlinin qüvvəti əmsalından 8 dəfə böyükdür. Deməli 2-yə həm b, həm də c uyğun gəldi. İndi 3-cüyə baxın. 3-də əmsal da bir dənədir, dəyişənlər də bir dənədir. Ona görə də deyirik osu bir hədlidir standart şəkildədir. Deməli 3-ə a Sonra bir dənə də baxıram ki, deməli b olmadı, c idi. O birnə uyğun gəldi. Bir həddi değildi, getdi. Bir dənə bu qaldı. Bunu da yoxlasam, 7-nin üstünə 8 gələndə 15, 15-in üstünə 4 gələndə 19 elədiyinə görə deməli A və E variantları 3-ə uyğun gəlir. E-nin də həllini olaraq 4^7^8 = 19 yazmaq olar. Testimiz bu qədər. Sağ olun, gələn dəstə görüşər insallah.